danışaq. Bir gün mən 3 tane nərsəni yazdım. Herkes hər xil iş bacarırdı. Birincisi bu, bir günə 8 ilə displeyim, onu köp, bir-birinə üləb köplə hesab oladı, 8 ilə, 16 ilə, 32 ilə hesab oladı. İkincisi isə bu, stepper motor. Mənim ağır nəsələrini alantırışda yerdən bərədi. Üçüncüsü isə pult, pult, bu ikisini pultu üləb qoyubman. Şu, bir pultun yardımında ikisindən başqa hesab oladı. Məsələri hazır, həməsini bir qoşub, göstərəm mən. Bu LCD display, bu stepper motor, bu isə pult adlı. Pultu alamışsan, birini basqandığımızda LCD display'da bir nərsə çıxarışı gərək. Şimdi resim göstərər öyledi. İkini basqandığımızda şunu tersin etədi. Üçünü basqandığımızda isə smile çıxaradı. Keyin, bu ikisi stepper motorunu başqaradı. Bunun yardımında ağır nərsələrini alantırsa oladı, məsələn ilə. Mən bu kursların devamında ondan ziyad nərsə yarattım. Bulardan birisini azı sizlere göstərdim. Ve yine kızı karlı nərsələrini zötüb sizlere göstərdim.